Salam, sabahınız xeyir, necəsiz? Səhər yeməyinə başlayırıq. Dünən evləri yığışdırandan sonra oturdum yeməyə və düz axşama kimi mənim başım ağrıyır. Düz 2 dənə dərman içmişəm. Bir spazmalqon, bir də başqa bir dərman evdə, onu içdim. Çünki başımın ağrısı dayanmırdı. Fikirləşdim ki, yox. Bugün ən birinci yiyim, kofimi içim və gedim iş görməyə. İnanın ki, bilirəm ki, kofini içsəm başım ağrıyacaq, amma yenə də içirəm. Deyəsən, mənə davlinyadır. Hər gün sizə baş ağrıdan danışıram. Bugün Vakifin saçını qırxdırmağa aparacağım və fikirləşdim ki, maraqlı bir vlog alına bilər. Tanlara gezəcəm. Alınsa, sizin üçün hər bir şeyi çəkəcəm. Çünki bilirsiniz ki, biraz biz tərəflərdə çəkəndə ümumiyyətlə, şəhər bir başqadır. Ola bilər ki, şəhərdə çəkmək biraz asandır. Amma ki, Razindi, Neftçilərdi, Qarayevi çəkəndə adama çox tərs baxırlar. Əsasən dükanda fikirləşirlər ki, bu niyə çəkir görəsən. Ona görə də çəkə bilsəm, mütləq çəkəcəm. Gələndən sonra yemək pişirəcəm, onları da sizin üçün bölüşəcəm. Bəlkə də fikir olar kiminiz üçün, sabah nə pişirim. Mərci eləmək istəyirəm, çox sevirəm mərcini. Əsas da ki, blenderdən keçirdən də. Bir də ki, toyuq çıxartmışam, görüm toyuğu nəyindən eləyəcəm ki, həm pirv olsun, həm fitaroya. Nəsə, mən getdim yeməyə, mənimlə birlikdə kim yiyirsə, nuş olsun. Mən başlayıram hazırlaşmağa. Bugün dediyim ki, gedəcəm Vakifə saçını qırxdırmağa və konserti görərsiniz. Yaxşı da Vakif bir dənə gözlə. Kanalla vurmaq istəmirəm. Həvəsim yoxdur. Ay, şəkil düşdü. Baboş, yaxşı, gəl. Gəl, baboş. Mən istəyirəm nəmləndirici vurum. Faberlikin nəmləndiricisidir. Güzgü ora baxıram. Bilirsiniz niyə kanalla vurmuram? Nə bilim, elə biləm ki, dərim yorulur tanalini vuranda. Həm də ki, elə də sevmirəm tanalini. Nəmləndiricini də ona görə vururam ki, üzüm qurumasın. Sonra biraz liner, biraz tuş. Bir dənə Vakif gözlə. Haradadır mənim linerim. Vakiflə qucağımda heç nə çəkə bilməyəcəm, əminəm buna. Kanalımın qızları. Məncə, gəl, düş. Düşürsən? Bax. Düş, balım. Məncə bu sizə maraqlı olacaq. Nuşo! Düşürsən! Düşürsən! Tuş. Bu tuşu hamı soruşur mənlə İnstagramda. Bunu göstərim sizə, super bir şeydir. Müştəriyalarımı əkişdirir arxada. Biraz tuş vururuq. Vallahi cəs balam. Soruşurlar ki, məndən bəs Vakifə əsəbləşirsən, yoxsa yox. Əsəbləşən də vaxtlarım olur, əsəbləşməyən də. Belə bayın deyiləsə, heç qışqırmaram üstümə. Deyərəm, yıl üstünə qışqır. Deyərəm, yıl üstünə. Belə bir karandaşım var, Jevindi 0-19. Onu da vururuq dodağımıza. Olur. Gündəlik makyaj. Məndən soruşurdular ki, məsələn də qızlarla söhbət edirdik. Dedilər ki, makyajı dodaq makyajını seçərsən, yoxsa göz. Əvvəl həmişə deyərdim ki, gözdə, göz makyajım olmasa evdən çıxa bilmərəm. İndi əksinə, gözümə heç nə vurmadan, dodağıma bir dənə belə karikini pomada vururam. Belə. Tam olaraq mənim üçün bəsdir bu. Dünən sırqı taxmağı unutmuşdum, indi taxdım. Bu qədər. Qaşımı da əlimlə belə darayırıq. Saçımdakı yalandan yığmışam. İnanın ki, saçım açıq rəngdədir. Amma ki, bu yığıram ha. Dibi olur, kariçnimi deyim, rejim olur. Bilmirəm. Ətirim də burda. Belə bir ətirim var. Bunu vururuq bugün. Şəhə. Baxıram ki, hansı sumkamı seçeyim. Bu sumkanı təzə almışam. Amma ki, yaz payızdanca taxacam. Heç bir şeylə uyğun gəlmir. Ona görə də bunu götürürük. Bunun içində həmişə pampers var. Fikir verin, pampers var. Hə, get.
Belə bir balaca salfetim var. Onu götürəcəm, uzaqlaşaram. Böyük yerləşdirmək istəmirəm. Və köynəyi, saçını qırxdıracam deyəm. Vaqifi də giyindirmişəm, mənə gözləyir. Gəlmiş irazinə, Vaqifi sürürük belə bir maşında. 5 dəqiqəsi 1 manat, çox qəşəngdir. Uşaqlar belə yerləri sevir ümumiyyətlə, parkdır, atraksiyonlardır. Saçını qırxdırmağa gedirik, deyirəm keyfi açılsın. Aygün mola. Burada belə 2 manata bir yer var. 1 manat da verib 10 dəqiqə oturmaq olar. 5-ci mərtəbə. Gəl. Mən. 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 Zahadi. Gəldi Aygün molun içində. Balaca bir kafe var. Çay sifariş elədi. Çay 6 manat. Və yanında limon və qənd. Şirniyyat aldıq, şirniyyat da içəcəyik. Mən tək özümü düşünürəm də, fikir verim. Bu dəfə azaldırıq. Sadəcə, Vaqif imkan vermir. Hələ bugün yaxşıdır, bu içində çox ağlayır. Bugün nəsə sakitçilikdir. Bax, Vaqif, bax. Düzəlt bundan sənə. Vaqifə halal olsun, Vaqif. Nə sakit oğlandı belə. Piyir deyəm. O qaşınır. Artıq çoxdan evdəyik. Vaqif yatıb deyə sakitcə işimi görürəm. Deməli, mən mərcini necə pişirirəm? Bir dənə kartoşka, bir dənə soğan, bir dənə kök. Belə doğruyuram. Belə. Sonra mərcini çıxartmışdım. Mərcini indi 1 stəkanını yuyacağım. Bir stəkan mərci, bir qaşıq tamat, duz, diod, sarkök, nanə. Başqa nə gedir dayılı? Nəsə pişirdim. Nəsə yadıma düşürdüm. Düşsə mütləq bölüşəcəm. Gedim bunu yuyum. Başlayaq. 1 stəkan mərci, 1 kartoşka, 1 soğan, 1 kök və tam olaraq deyim sizə 6 stəkan yarım su. Belə sizə rahat olacaq. Niyə? Çünki mərci onda bərk olmur da, qəşəng olur. Nə lazımdırsa əlavə elədik. Nanə, istiot və sarkök. Təbii ki, duz. Axırda da ki, yağ atırıq. Və tamat. Əslində, tamatı qıraqda, yağda qovursaz, əlavə eləsəz qəşəng olar. Amma ki, mən heç bir fərqini görmədiyimə görə hamısını bir yerdə atıram, ən rahatım. İndi isə keçirik toyuğa. Bundan da nagets eləyəcəm. Görək necə alınır. Başlayaq, toyuğu doğrayaq. Zəhmət olmasa, siz də yazın ki, hansı toyuqdan alırsınız. Mən mərcan alırdım. Bu dəfə deyəsən, siyazəm almışam, səhv eləmirəm səhv. Belə doğruyuruq, atırıq qaba. Yenə də duz, diod. Bəlkə də Vaqif də yiyər, inşallah. Yiyisə çox sevinərəm. Bunlar ucu uzundur deyə 2 yerə böləcəm. Yumurtaya batıracam və sonra suxarika. Çox yekədə istəmirəm. Yağın içində qəşək qızardacaq. Fikirləşdim ki, mərcin yanda neyiniyim. Elə bir şey eləmək istəyirdim ki, Vaqif də yesin. İndi görək Vaqif yiyəcək. Bunları da ki, belə doğrayacağım. Kebab istədim. Görək indi 6-cı gün hara gedirik kebab yeməyə. Bunu yumuşdum. Aparım yenə də yuyum. Duz, diod. Yumurtaya batıraraq qızardacam qəşək. 2 dənə yumurta götürdüm.
Ve burada yağ töktüm. Ama ki inanın ki o kadar hayfım gelir ki belə nəsə qızarma eləyəndə yağ çox gedir və sonra o yağı istifadə edə bilmirəm. Çox-çox hayfım gəlir. İndi buna da biraz duz, diod və buradakı toyuqları bir-bir çimizdirəcəm. Ya da şeyə duza ehtiyac yoxdur, çünki elə duz əlavə eləmişəm toyuğa. Belə hamısını birdən və sonra suxarika. Sonra isə qızarmağa. Görək nə alınır. Daha doğrusu həmişə eləyirəm, qəşəng alınır. Sizə nə göstərmək istəyirəm? Dünən keks eləmişəm. Qəşəng reseptlə. Belə baxanda super alınıb, yupyumuşaq. Və yağ əlavə eləməyi unutmuşam. Bir stəkan yağ gedirdi keksə. Necə unutmuşamsa bilmirəm. Yemişik də normal. Sonra yadıma düşüb ki, bəs yağ. Dəli olmuşam. İnanın ki, çox pis oluram elə olanda. Toyuğu götürürük, atırıq suxarikin içinə. Hər tərəfi suxarik olsun. Və atırıq yağa. Yağ elə tam qızmamışdı, hayf. Təzdən götürürük toyuğu. Atırıq suxarika. Mən başlamışam üzüm. Qazım xodunu verdim ki, qəşəy tez qızarsın. Amma ki, görürüm ki, hələ yağ tam olaraq qızmayıb. Məndən olsa ancaq fast food yiyərəm. Adam var deyir ki, yox, ev yeməkləri. Mən yox amma. Mən fast foodu daha çox sevirəm. Yətdə hansısa bir restoranda yediyim yemək mənə daha çox xoşdur, çəm evdə. Daha dadlı gəlir də, hoşum. Ümumiyyətlə, kimsə pişirsin, insan yiyəndə daha dadlı gəlir. Özüm pişirəndə o şey, bu da iyi deyirsən ki, bezirsən. Şap. Bunlar indi qızarsın. Sonunda da sizə göstərəcəm ki, necə alınır. Bilmirəm, mən acam, yoxsa həqiqətən dadlı alınıb. Amma eyni KFC və McDonald's da kimidir. İnanın ki, dəhşət dadı var da. Çox sevdim. Şəhə, bunlar sonuncu idi. Bunu söndürək, keçək bunu mikserdən keçirtməyə. Daha doğrusu, mikser yox, blenderdən. Qadif yatıb gözü, ona ki, artıq oyanmaq istəyir. Ona görə də qapını heç bağlamayacağım. Suyu çox olsa, qaza qoyursunuz və 2-3 dəqiqədə qaynayır, olur qəşəng qatı. Bu da bizim gözəl, dadlı mərcimiz. Dadı həqiqətən də möhtəşəm olur restorandakı kimi. Əziyyət çəkmədən belə qəşəng sup. Və mənim sevdiyim toyuq. Mən bunu yox, bunu seçirəm. Amma Zahar bunu seçir. Ona görə də qoy yesin. Vaqif dursaydı, yedizdirərdim onu da. İndi sizə kuxnanı göstərəcəm. Kuxna köçür. Və keçirik kuxnanı yığışdırmağa. Zahara dedim ki, çayını içməyə bir şeylər al. Bunları alıb. Bunu birinci dəfə deyəcəm. Görək necədir, kokosludur. Geçən görsənir. Sonra bounty. Nə əcəbsiz snikers almayıb. Niyə snikers almayıb? Hə, snikers. İnan ki, yadımdan çıxdı. Uşaqlarla kebab çəkəcək deyir orada. Dedim, belə bir kisət alalım. Bıraq da, götürsün. Mən qarı içini eləməmişim. Mən çöp aldım ki, uşaqlarla çöp şiş pişirim. Elə oldu ki, uşaqlar dedi ki, gedirik başqa restorana. Bu da qaldı gələn dəfə. Özümüzə gedirik 6-cı gün. Bu qaldı gələn dəfə. Elə bugünkü, demək olar ki, bir neçə vloglara qatıla bilmirəm. İşdən çox başım qarşıq olur, iclasları olur. Ona görə... Hələ ki, Sarxanaya baxın. Hələ ki, Sarxanaya baxın. Masuk, masukda. Sokda. Hə, Zahara zəhk gəldi deyə. Hə, ona görə dayandıra bildik. Deyirdim, bununla gəyib kebab işləyəcəkdik, də bəxtimiz açılmadı, gəyib başqa deyib içməyə. Vaqif də bu günləri nəsə ancaq qışqırır. Ancaq qışqırır. Nə istəyirsən? Və bounty alıb, Marsal. Marsı heç sevmirəm, niyə almasam bilmirəm. Bunu birinci dəfə deyəcəm. Bir də bunu. Vaqif imkan vermir. Allah, çox dəhşət uşaq olur Vaqif. Səsağ ulaşırıq sizinlə. Özünüzdə müqayyət olun. Vaqifi babamı belə yəndən sonra döyəcəm. Hə, Vaqif döyüm? Hə. Hə, şu döyəcəm. O da siz xoş görür döyülməyi. Sağ olun.